Orada tuvalet yoktu. Pis günde, iyi, koku. Təsəvvürlə kızlar gedir, sıçır, siyir. Sülmaramlar belə binokuldan bakır götüne belə bir. Kişisiniz, cilafoluq eləməyin, Ne yaşı qabili bu aksiyaya karşı çıxdı ki? Hansı ki orada indi Baku TV, APA TV 4 nəfər zorla çıxardır ora. Dalına koyup danışır. Bir de dünən en çok çıkmıştı. 15-16 nəfər. Operatorlar saymasa. Bir terbiyeniz olsun. Müslüman devlet değilsin. Ərəblər Azərbaycana gələndə cibində 3 dənə götünü silməyə daş gətirir. Onlar da adət ənənə qalıbdır. Ola bilər siz İlham Əliyev qatı müsəlmandır. Camilərə az da gedib belə belə eləyir. İlham Əliyev ola bilər ki, fikirləşir ki, oralarda tuvalet olmasa da, bir su nəsə olmasa da, heç olmasa daş, yerdən daş tutub dallarını siləcəklər. Ya Rəbbim, lənət şeytana, çox şeytan. Mənim xahişimi də kəsərsiniz. İndiyə kimi belə tarixi məqam yetişmişdi mi? Yox, yox, yox. Deyəcəksən, Məmmədəmir Rəsulzadə var idi. Məmmədəmir Rəsulzadə devləti qurdu. Məmmədəmir Rəsulzadəyə çox böyük sayğımız var. Ona verilən imkan və dəyərlərin, ona verilən dəstəyin 10% faizi mənə verilsəydi, bircə dənə mənə hansısa bir ölkədə keçid hökuməti, xaricdə hökumətimizi qurmaq imkanı mənə verilsəydi, inan Allaha deyirəm, 3 aya Əliyevlərin kitabını çoxdan bağlamışdı. Məmmədəmir Rəsulzadəyə verilən dəstək bizə verin. Məmmədəmir Rəsulzadə gəldi, yaşı ölkə dağıldı, getdi, nəm getdi Türkiyəyə. Sizin ağlınızca qabil Məmmədəmir Rəsulzadənin yerinə olsaydı, 2 il devletimizi qursaydı, 2 il müstəqilimizi elde saxlamış olsaydı, sonra Türkiye'ye kaçak düşmüş olsaydı, orada sakitçe oturardı mı? Nevelerinden, ailesinden sakit oturardı mı? Yoxsa orada özünü lezbalayardı mı? Yoxsa 2 günün bir gazetlerde, medyalarda çıxış ederek, sən mənimsən, mənimsən durduqca bədəndə can, yaşa, yaşa Azərbaycan deyərdi mi? Ölənə kimi susmazdım ben. Susmazdım ben. Ve mende elə bir, Məmmədəmir Rəsulzadə o zaman elə bir streslər, elə bir represiyalar, elə bir dalgalar gəlib ki, o dalgalar mən görsəydim, mən birbaşa dözməyib ürəyim yatardı. Deməli, bunların dözən ürəyi də var. Deməli, bunlar mövcud olanda, fürsət olanda hərəkətə keçirlər. Amma biz isə təmiz başqa adamıyıq. Məmmədəmir Rəsulzadəyə məni kimi baskı olsaydı Almaniyada, sus, sus, danışma. Bu qədər ölümün astanasında olsaydı, məni qədər Məmmədəmir Rəsulzadə mübarizə aparardım. İnanıram ki, aparardım. Amma gördüyümüz bir neçə kadr, bir neçə məqalədir. Başka şey yoktu. Uzun illerde.